Şəhid Aydın Nərmanoğlu Əliyevin xatirəsinə bulağın açılışı olub. Açılış mərasimində çıxış edənlər bildiriblər ki, Azərbaycan döyüşlərdə hərb tarixinə yenilik kimi düşən strategiyanın tətbiqi ilə ən müasir silahlardan istifadəyə xüsusi önəm verib. Nəticədə həm sürətlə irəliləyib, işğal altındakı ərazilərimizi yağlardan təmizləyib, həm də düşmənin bütün hərbi texnikasını darmadağın edib, canlı qüvvəsinə ciddi zərbə vurub. Bununla da beynəlxalq təşkilatların 30 il ərzində edə bilmədiklərini Azərbaycan ordusu Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə qısa müddətdə gerçəkləşdirib. Ordumuz əksəmli əməliyyatları zamanı müasir texnoloji silahlarla düşmənin komanda idarə etmə məntəqələrini, raket və artilleriya vasitələrini, döyüş texnikasını və təminatını sıradan çıxararaq, onu faktik olaraq iflic vəziyyətinə gətirib. Müasir texnoloji silahlar silahlı qüvvələrimizin güc alətlərindən yalnız biri idi. Müharibənin taleyini müəyyənləşdirən başda Ali Başkomandanımız olmaqla, döyüş meydanında əsl qəhrəmanlıq göstərən Azərbaycan əskəri və onun cəsur komandirləri idi. Məhz onların səyi nəticəsində iflic vəziyyətə düşən Ermənistan ordusu arsenalında olan köhnə və istismar müddəti bitmiş silah sistemlərini də döyüşə cəlb etdi və nəticəsi rüsvayçı şəkildə uduzmaq oldu. Bununla da silahlı qüvvələrimiz Ermənistan ordusunun məğlub edilməzliyi mifini darmadağın etdi. Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə sentyabrın 27-sindən başlanan vətən müharibəsi şanlı qələbə ilə sona çatdı. 44 gün davam edən hərbi əməliyyatlar çərçivəsində Azərbaycan ordusu işğalçı Ermənistanın 30 il ərzində qurduğu silahlı qüvvələrini darmadağın edərək böyük zəfərə imza atdı. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.